Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyevin imzaladığı sərəncama əsasən Əhməd Cümaoğlu Əhmədzadə Azərbaycan Minerasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilib. Ölkə TV Unikal Orqa istinadən xəbər verir ki, sabiq sədr Əhməd Əhmədzadə baş nazir Əli Əsədovun müşaviri təyin edilib. Azərbaycan ordusunun vətən müharibəsində itkin düşən müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Cəfərov Təbriz İlqar oğlunun nəşi tapılıb. Reportun Qarabağ mərkəzi xəbər verir ki, şəhid bugün Bərdə şəhərindəki şəhidlər xiyabanında torpağa tapşırılacaq. Qeyd edək ki, Cəfərov Təbriz İlqar oğlu 1995-ci ilin iyulun 14-də anadan olub. O, 2014-2016-cı illərdə həqiqi hərbi xidmət keçib. 2020-ci ilin sentyabr ayında vətən müharibəsi başlayan zaman müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu kimi xidmətə başlayıb. O, müharibənin şiddətli vaxtı Suqovuşan ərazisində gedən döyüşlərdə itkin düşmüşdü. Allah rəhmət eləsin.